Naxçıvan Muxtar Respublikası Daxili İşlər Nazirliyinin Dövlət Yol Polisi İdarəsi tərəfindən yol hərəkəti qaydalarını pozmayan və heç bir yol nəqliyyat hadisəsi törətməyən sürücülərin müəyyənləşdirilərək mükafatlandırılmasına ötən ildən start verilib. Layihənin təşkilində məqsəd nümunəvi sürücüləri aşkarlamaq və cəmiyyətə təqdim etməkdən ibarətdir. Belə nümunəvi sürücülərdən biri də Culfa rayonunun Bənənyar kənd sakini Hüseynov Famil Telman oğludur. Azərbaycan Respublikası Daxili İşlər Nazirliyi Baş Dövlət Yol Polisi İdarəsinin Mərkəzi İnformasiya sistemindən alınan məlumata görə sürücü Hüseynov Famil Telmanoğlu son 20 il ərzində heç bir yol nəqliyyat hadisəsində iştirak etməyib və barəsində heç bir inzibati protokol tətbiq olunmayıb. Ona görə də həmin sürücü Dövlət Yol Polisi İdarəsinə dəvət olunaraq Naxçıvan Muxtar Respublikası Daxili İşlər Nazirliyi adından təbrik edilib, ona qol saadı və diplom hədiyyə olunub. Sizi Dövlət Yol Polisi İdarəsinin rəhbərliyi adından təbrik edirik. Nümunəvi sürücü kimi bundan sonraki xidməti fəaliyyətinizdə uğurlar arzulayırıq, təhlükəsiz yol arzulayırıq. Və bizim bu kiçik şəhriyyətimizdə zəhmət olmasa qəbul edəcəksiniz. Buyurun. Diplomla mükafatlandırırsınız. 25 ildir ki, sürücü fəaliyyətindən məşğulam. Heç bir inzibati qayda pozuntusuna yol verməmişəm. Bütün sürücülərə tövsiyəm odur ki, bundan sonra da qaydalara riayət eləsinlər. Mənə də bu gün hədiyyə verdiklərinə görə öz minnətdarlığımı bildirirəm. Qeyd edək ki, bugünədək 4 müxtəlif növ nəqliyyat vasitəsindən istifadə edən Famil Hüseynov sürücülük fəaliyyəti dövründə heç bir qayda pozuntusuna yol verməyib. Hazırda isə sürücü Naxçıvan-Göydərə marşrut xətti üzrə mikroavtobusla əhaliyə xidmət göstərir. Bugünkü nümunəvi sürücümüzün timsalında bütün sürücülərimizə Dövlət Yol Polisi olaraq küçə və yollarda hərəkət zamanı xüsusilə ehtiyatlı, diqqətli olmalarını arzulayırıq. Və arz eləyirik ki, küçə və yollarımızda baş verə biləcək yol nəqliyyat hadisələrimizin qarşısı alınması istiqamətində Muxtar Respublikamızda yüksək yol hərəkəti mədəniyyətinin həm təşəkkül tapmasında, eyni zamanda inkişafında hər birimiz yaxından iştirak edirik. Çünki bu, ən azından hər birimizin vətəndaşlıq borcudur. Bütün yol hərəkəti iştirakçılarına, xüsusilə sürücülərimizə və piyadalarımıza da təhlükəsiz yol arzulayırıq. Erhan Novruzov, Ramilə Rinatqızı, Rəşad Əkbərov, Xəbərlər.